Mən Mişir Qaqamlığa fəxri edirəm. Qarabağ Azərbaycandır. Qarabağın azadlığı uğrunda igidliklə vuruşan, Balaca Fidanın qardaşı, vətən müharibəsinin qazisi ilə indi qələbəmizə sevinən hər bir azərbaycanlı fəxr edir. Əslən Ağdərə rayonunun Umudlu kəndindən olan 19 yaşlı Misir Axundov 16 aylıq hərbi xidmətini vətən müharibəsində düşmənlə uğurlu mübarizə ilə bitirdi. Füzuli, Cəbrayıl istiqamətində gedən şiddətli döyüşlərdə Misir şücayətlə vuruşdu. O döyüşdə Füzulinin almasına mən iştirak etmişəm. Çox Cəbrəl, aynçısı Cəbrəldə yaralanmışam. Çox fərq çəkirəm ki, mənim döyüşdə özümdə bir Qarabağlı olaraq torpaqlarımızı alması uğrunda iştirak etmişəm. Mən bunu özümə görə çox fərq çəkirəm ki, bu döyüşdə iştirak bir əməlim oldu. Aynçısı Cəbrəldə istiqamətində böyümdə toy mənim düşdü. O, yaralanmamışam qabaq, əsgər var, Mehdi Kəmran. Onun ayağına güllə girdi, onu xilas elədim, sonra mən yaralandım. Mən orada bir sutkada orada qalmışam mənə. Neytral ərazidə. Mən orada hərbiçi yoldaşlarım, yəni öz komandirim çıxartmışdı. Hamısına öz təşəkkürümü bildirirəm. Təəssüflər olsun ki, axıra kimi döyüşə bilmədim. Amma mənim hərbiçi yoldaşlarım, əsri yoldaşlarım, o eşitdən ki, o torpaqları aldılar, mən onu çox sevindim. Bu sevinci bizə yaşatdığı üçün çox təşəkkür edirəm Cənab İlham Əliyevə, Ali Başkanlığına. Düşmənlə vuruşarkən başından yaralanan Misir Axundov 10 gün hospitalda komada qalıb. Həkimlərin böyük səyi nəticəsində onu həyata qaytarmaq mümkün olub. Sağaldıqdan sonra yaşadığı Tərtərin Umudlu kəndinə gələn qazi böyük coşku və sevinclə qarşılanıb. Bir qazi atası olaraq fəxr edirəm və bugünkü günü bütün o şəhid analarının, atalarının qarşısında baş əyirəm. Və bir də onu demək istəyirəm ki, elə şükür ki, yəni bizim bugünkü günü bacara bilmədiyimizi, bizim edə bilmədiyimizi bizim bugünkü günü evladlarımız yerinə yetirdi. Yəni 30 illik həsrətimizə son qoydular. Şükür ki, elə bunların əziyyətlərinin yəni nəticəsi yaxşı alındı. Bugünkü günə çox şükür. Mən fəxr edirəm ki, mənim övladım bu müharibədə iştirak edib. Allah bütün şəhidlərimizin hamısını Allah rəhmət eləsin. Onların qarşısında baş əyirik. Qazilərimizin də hamısını Allahdan can sağlığı diləyirəm. Başda olmaq da Ali Başkomandanımız İlham Əliyev cənablarına öz adından, öz aləmimizin adından böyük təşəkkür edirəm. Qeyd edək ki, Qazi Misir Axundovun vətən müharibəsində göstərdiyi şücayəti Ali Başkomandan İgidlik medalı ilə qiymətləndirib. Misir kimi igidləri olan vətənsə heç zaman basılmaz. Azərbaycan əsgəri, dönməz gəlin, hey, dönməz gəlin, Azərbaycan.